tu Amirul Mu'minin sallallahu alayhi Mualliyam Mubadir. Deyir Ali'ni gördüm, tələsə tələsə harasa gedir. Bunu bir dəfə mən danışmışam bəlkə də keçmişdə. Gördüm ki, tələsiy haraşa gedir Hz. Əli (s.a.). Deyir düşdüm dalınca, bu hədisə diqqətlə qulağasın. Deyir düşdüm dalıcan, ey nə turib ya məvlay. Deyir ağacan hara gedirsiz? Dedi ki, məni azad burax. Məni məşğul eləmə, azad burax. İnnaa inna amali tuqetdimuni fil mahbub. Dir mənim arzularım, mənim böyük-böyük arzularım mənim məhbubma, sevgilmə tərəf yönəldib. Ona tərəf tələsirəm. Dir dedim ki, ya mulay və ma amaluka Ağazan arzularınız nədən ibarətdir? Biz də bilək. Yaxşı məqamda tutub Həzrətəlinin o lap mənəvi halının onsuz da yüksəkdir, zirvəsində dey görüm tələsik gedir, qavaqdakıları çəkir, harasa gedir. Dedim, bəs hansı arzudur ki, sizi məhqubuza yönəldir? Cavab verdi ki, qad ali məhal məmum. Və istəgneytu an tabyin hal-i ğeyre. Deyir ki, mənim Arzularım nədir? Onu bilən bilir. Bilən bilir çünki mən nə arzulayam və başqalarına da izah eləməyə ehtiyacım yoxdur. Ondan sonra dedi ki, bəndəliyin ədəbi budur ki, Allahla bölüşdüyün ürək sözlərini başqalarına gəlib danışmayasən. Mən arzum hər həzrətəlinin arzusundan danışasan kim başa düşər? Deyir onu bilən bilir və onunla danışıram və yəni sən məni məşğul eləmə. Bu da çox yaxşı insandır, əl çəkmir Həzrət Əlidən. Bilir ki, burada yaxşı sözlər danışacaq. Deyir ya, Əmirü'l-Mü'minin, ya Əmirü'l-Mü'minin, inni kha'ifun ala nafsi. Deyir ki, mən sizi ki belə görürəm. Özümə baxıram, özüm üçün çox qorxuram, Əmirü'l-Mü'minin. Öz halımdan nigaranam, çox qorxuram. Dünya arzuları bizi qatır, dünya hərsliyi bizim başımızı qatır, qəlbimiz viran olub. Bizim də dərdimiz budur da biz də əzrətəmlini görsək bəlkə bunu deyərdik. Ki dünya bizi, siz nədən danışırsınız? Mən hardayam? Bunu demək istəyir. Sən gör hara gedirsən, mən hardayam? Mən özümcün qorxuram. Cavaba bax. Aynə ənta an ismatil xaifin və kehvil arifin. Bir də sən özün üçün qorxursan, niyə getmirsən o kəsin qapısına ki, qorxanların və ariflərin pənahıdır? Bəs niyə ona pənah aparmırsan? Qorxu səni bürüyüb niyyət dayanmısan? Get ümid elədiyin qapıya. Get o qapıya ki, o hamıya pənah verir. Niyə qorxursan? Get Rəbbivün ağuşuna. Budur dedi mənə tanıtdır onu. Kimə pənah aparım? O, o kimdir ki, ariflərin ümididir? Cavab verdi ki, Allahul Əliyul Əzim ucav və əzəmətli olan Allah. Belə Allahın oğlu ola qorxursan? Belə Allahın oğlu ola yerimdə dayanmısan? Bilmirsən ki, sənin belə Allahın var? Təsilü əməläkə bi husn təfəzzülə. Bir ümidini onun fəzlinə bağla. Onun gözəl fəzlinə bağla. Ümütsüzlərdən olma. Bütün ümütsüzlüklərdən ona pənah apar. Qəlbinə keçəldə əşməndən heç nə çıxmaz. Tez at qırağı o fikri. Ona sığın, ona pənah apar. Vəm qətə iləllah subhana. Hər şeydən qop, ona bağlan. Hər kəsdən ümidi üz ona bağlan. O özü deyir ki, bəndəm, məndən başqasına ümid eləsə, ümidini kəsərəm. Mənə ümid eləsə, qapıları onun üzünə açaram. Bir də nə xahiş edirəm, bax bu sözə bir dəfə iman gətirək. Başda danışan, sonra eşidənlər. Allahın sözüdür bu. Əl-Ələsanda bunu deyir. Mən də dava, hədisin davamında deyirəm. Allah deyir, bax peyğəmbərlərinin çoxuna da deyib. Deyir ki, kim ümidlə qapıma gəldi, ümidini doğrultmadım. Böyük sözdür vallahi. Bir nəfər ümidlə gəldi, getdisə, almadsa, deməli ümidlə getmir şim ümidlə qapma gəldi ümidini doğrultmadım. Ondan sonra deyir ki, mən onlar istəməmişdi, mən onları yaratdım. İndi istəsələr vermərəm. Sonra suala bax. Əbəxilun e, ənə Allahın diləndirəli. Mən paxılam? Allah deyir. Mən xəssisəm? Mən xəssisəm niyə verməyim? Nə səbəbdə verməyim? Üzr istəyirəm, Allah məni bağışdasın. Belə sıxır ki, biz xəss Allaha iman gətirməmişik. Biz Allahın o fəzli ilə, rəhməti ilə onu tanımamışıq. Surət alisi də deyir ki, "Əvəllə isətə dunyavəl axirətul li." Dünya və axirət mənim deyil. Mənim deyil, mənimdirsə mənim niyə verməyim? Əvəley sərl kərm vəl cud S sifəti Cəram və bəxşiş mənim sifətim deyil. Vay olsun ümüdsüz olan insanlara axırda Ələləhə salam belə deyir. Deyir ki, Həzrət Əli hədisi yenə deyim, gedir Rəbbinə tərəf. Bu deyir, bəs biz bir çarələr nə edəyək? Ələləhə salam cavab vermir ki, hə sən də belə olmaq istəsənsə filan əməllərlə, filan əməllərlə, filan işi gör, fulan, he, belə demir. Deyir ümid elə, ümid. Allahı görmürsən başının üstündə ümid elə. Mən nə əldə etmişəm onun fəzlindən əldə etmişəm. Mən Əli nə əldə etmişəm onun fəzlindən əldə etmişəm. Mənim bu yerə çatdıran Allah sənin də Allahındır. Bir alim deyirdi, mənim cəsarətim olmazdı bu sözü deyəm. O alimdən eşitmişəm bu sözü. Deyir ki, qorxuram ki, şeytan bizdən daha arif olsun. Allahı bizdən daha çox tanıtsın. Ondan sonra belə izah eləyir. Dedi şeytan ki, imtahanından kəsildi. Şeytan dedi ki, sən qovulmuşlardan sansan, dedi ki, bəs mənim ibadətim, mənim ibadətim var, bəs əvəzini, əvəzini istəyirəm. Allah başda da əvəz verməyə. Dedi hər insana, dedi nə istəyirsən də, nə istəyirsən əvəzində. Dedi hər insana 2 dənə köməkçi ver mənə ki, onları vəsfəseləsən. Dedi qəbul. Uzun ömür ver mənə. Dedi qəbul. Flan müddətə qədər, məlum müddətə qədər yaşayacaqsan. Mənə bir qüdrət ver ki, qan kimi damarlarımda dövr eləyim. Dedi qəbul. Görün şeytan Allahı nəzət anlayıb. Sonra deyir ki, bunlar hamısı ibadətimin əvəzi, fəzlümdən də artır. Fəzlümdən də artır. Bunu cehənnəmə gedən əbədi lənətə düçar olan şeytan deyir. Deyir fəzlündən də artır. Allah deyir ki, bunu verim sənə fəzlimdən. O, o ədalət idi. İbadətlərin əzri ədalət. İndi fəzlündən istəyirəm. Fəzlimdən bunu verim ki, sən vəsfəsə eləyəndə bunlar bilməyəcək o vəsfəsədə. Elə biləcəklər öz ağlına gəlib bu fikir. Adam deyir, ağlıma gəldi, verəyim. Elə bilər ağlına. Gedib o da dərhal dedikən ki, hə, bəsimdi, kifayət. İndi şeytana bu qədər inayat eliyən Allah sən mən bu şeytanın müqabilində dayanmağa güc verməyəcək. Biz inansaq ki, verəcək, verəcək. İnanmaq lazımdır. Vəssalam. İnanaq ki, həmin Allah öz fəzlindən bizə daha artığını inayat elir. Və bir söz də deyim, sözümü bitirim ki, elə həmin alim deyir ki, bunu kəfənimə yazaram, bax bu sözü. Cəfannamə yazaram ki, qiyamətdə mənim köməyimə çatсын. Deyir, sən ümidlə get Allahın qapısına. Deyim, mən istəyirəm ki, hər yerə gedim çata bilim, çata biləcəyim zirvələrə gedim çatım. Deyir, tez cavab verməsə məyus olma. Ümidlə get, ola bilər bir az cavab geciksin. Cavabın gecikməyinin də hikməti var göy birəs gezişsə də na umud olma. Ələləssalam vurur ki mən Əli zəmanət verirəm ki zəmanət verirəm. Mən Əliy ibn Əbi Talib zəmanət verirəm ki cavab verəcək. Bunu deyir ki çəfənmə yazsınlar. Bax ərəbcəsini oxuyum ki inanmazsınız. Bir dəqiqə oxuram inanmazsınız. Ərəbcəsini oxuyum hədisin. Fa in ajlaka biha fa ana zamin min mawridiha. İ birdən hələ Allahın cavabı geciksə, mən Əli zaminəm. Zəmanət verirəm ki, o sənə mütləq cavab verəcək. Ümidimizi Allah'a yönəldək, ümidlə gedək. Dey, lahir, ey ilahi, ey fılan kəslərin Allahı, ey miqdadların, əbəlfəzlərin, Əliyyəkbərlərin Allahı, ey qazilərin, şəhabadlərin Allahı, sən mənim də Allahımsan. Onların əlindən tutub oralara çatdıran, mənim də əlimdən tutub çatdırar. Məni maraqlandırmır mən kiməm. Mən ki bilirəm mən kiməm. Mən kiməm bəllidir. Amma nə olsun ki, sənin qudratın çatmaz ki, mənim kimisini də. Ancaq gücün yaxşılara çatır. Sənin qudratın elə ona görə sonsuzdur ki, mənim kimlərin də əlindən tutub oralara qaldıra bilərsən. Bunu eləyə bilsək, qapılar bizim qarşımızda açılar. Və bunun üzərində düşünək, ümidlə hər şey əldə eləyə bilərik. Ümid olmasa nə qədər danışsan danış. Burda danış təqvadan, immandan, ürəyində deyir ki, yaxşıdır amma mənnilik deyil. Şeytan da pıçıldayır, yaxşı sözlərdir amma sənni deyil. Bu mənnilik deyil fikrini xahiş edirəm beyninizdən çıxardın. Bir kiçik qardaşımız kimi deyirəm. Ondan sonra hər bir qapı sizin üzürsə, bizim üzümüzə açılacaq inşallah. Auzu billahi minəş şeytanir racim. Bismillahir rahmanir rahim.